Salamlar, vaxtınız xeyir. Efirdə Azərbaycan dilində xəbərlər, aparıcınız yenə mən Amil Hacıyevdir. Marneoldə cinayətkarlıq halları ilə mübarizə ilə bağlı görüş keçirilib. Görüşdə regionda zorakçılıq və erkən nikahlarla bağlı işlərdən cinayətkarlıq hallarının qarşısının alınması məsələləri müzakirə olunub. Tədbirin təşkilatçısı Marneol prokurorluğu olub. İkinci dəfə keçirilən görüşdə Marneol munisipalitetinin üzvləri və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak edib. Bugünkü görüşdə munisipalitet üzvləri öz təkliflərini səsləndirdilər. Biz bununla bağlı hərəkət planı hazırlayacağıq. Əsas məqsədimiz bu tip cinayətlərin qarşısını almaqdır. Belə görüşləri tez-tez keçirməliyik. Bu görüşlərin hüquq-mühafizə orqanlarının, yerli bələdiyyələrin və qeyri-hökumət təşkilatı nümayəndələrinin iştirakı ilə keçirilməsi vacibdir. Biz hələ də erkən nikahlar və ailə məişət zorakılığı ilə bağlı məlum olmayan faktlar var. Bununla bağlı yerlərdə məlumat verməliyik. Rüstəvi Şəhər Şurasının növbəti icrası keçirilib. İcrasda ümumilikdə 16 məsələ müzakirə olunub. Şəhər Şurasının sədri David Maklakilidze gündəlikdəki məsələlərlə bağlı məlumat verib. Şura üzvləri əkinçiliyə yararsız torpaqların qiymətləndirilməsi, qeyri-komersiya hüquqi şəxslərlə bağlı proqrama dəyişikliklərlə bağlı məsələləri müzakirə ediblər. Şəhər Şurasının bununla bağlı sabah da toplanacağı bildirilir. Əsas müzakirə mövzusu layihələrə dəyişiklik idi, amma ən əsası sosial layihələrə daha çox vəsait ayırmağımız oldu. Bu, insanlara daha çox tibbi ləvazimatlar, qidalanma və sosial təminatla bağlı əlavə imkanlar verəcək. Biz hamımız yekdilliklə bu dəyişikliklərə səs verdik. Zalqa Munisipalitetinin Şəhər Şurası əhalinin sosial müdafiəsi üçün xüsusi layihə həyata keçirir. Layihəyə əsasən əhali, həmçinin orada məskunlaşan məcburi köçkünlər munisipalitetdən pul və digər maddi yardım ala bilərlər. Pul yardımı əsasən çox uşaqlı ailələrə, valideyn himayəsindən məhrum olan uşaqlara, yaşlılara və kəsib ailələrə veriləcək. Bu layihə çərçivəsində səhiyyə xidmətləri də nəzərdə tutulur. Layihənin bütün xərcləri munisipalitetin büdcəsindən ödəniləcək. Rustavidə küçələrin işıqlandırılması ilə bağlı yenidən qurma işləri aparılır. Bu işlər əsasən yeni körpüdə aparılır. Yeni quraşdırılan küçə işıqları LED sistemlə təmin olunub və daha keyfiyyətli, eyni zamanda qənaətlidir. Bu layihə bütün Rustavidə də həyata keçiriləcək. Rustavidə Millennium Məktəbində Rustavelinin Müdrikliyi adlı konsert proqramı baş tutub. Tədbir zamanı tələbələr Şota Rustavelinin pələng dərsi geyinmiş pəhləvan poemasından hissələr səsləndiriblər. Tədbirdə dövlət rəsmləri və şəhər rəhbərliyi iştirak edib. Qeyd edək ki, ötən il UNESCO Gürcüstanda Şota Rustaveli ilə elan etmişdi. Tədbir bu layihə çərçivəsində baş tutub. Rustavidə iki uşaq bağçasında istilik sistemi yenidən qurulub. Bununla yanaşı bağçaların binası da təmir olunaraq bütün lazım avadanlıqlara təmin olunub. Bu layihə 808.765 avroya başa gəlib. Bu vəsaitin 162.238 avrosunu Rustavi meriyası təmin edib. Qalan vəsait isə Avropa İttifaqının maliyyə dəstəyi ilə toplanıb. Layihənin bu ildə digər bağçalarda davam etdirilməsi planlaşdırılır. Rustavidən olan 14 yaşlı kickboksçu Monika Arkaniya Ukraynada keçirilən beynəlxalq yarışda qızıl medal qazanıb. 57 kiloqramda mübarizə aparan idmançı artıq 3 ildir ki, bu idman növü ilə məşğul olur. O, Gürcüstan kubokunun qalibi, 2 qat Qafqaz çempionu və bir sıra beynəlxalq yarışların qalibidir. Mən Ukraynada keçirilən beynəlxalq turnirin qalibiyəm. İki görüşdə qazanaraq qızıl medal aldım. Ukraynada Gürcüstan bayrağını ucaltdığıma görə sevinirəm. Əməkdar idman xadimi Vladimir Maysuradzanın xatirəsinə həsr olunmuş boks turniri keçirilib. Yarışda Rustavi boksçularının qazancı 3 medal olub. Beka Guruli və Nika Karkusaşvili gümüş, Avto Şermadini isə bürünc medal qazanıb. 2000-ci il təvəllüdlü boksçuların iştirak etdiyi turnirdə qalib adı uğrunda 200 idmançı mübarizə aparıb. Çox yaxşı turnir idi. 200 boksçu arasında Rustavi 12 idmançı ilə təmsil olunurdu. Onlardan 3-ü qaliblər arasında oldu. Bu da bizi sevindirir. Və salam, mənim bu günə çatdıracağım xəbərlər bunlardan ibarət idi. Sağ olun, salamat qalın.